posta getirir. Olmazsa biz hepsini edebilmərik. Yaşayabilmərik. Orqan alırmaq üçün ilahi ki, ürəklə ruhlandırmaq üçün düzdür. Ürək... Mənim düşünmək üçün, hər şeyi yadda saxlamaq üçün. Yadda saxlamaq, düşünmək üçün, yaxşı, mənim üçün verir. Mənim işləmək üçün. Mənim işləmək üçün. İlahi, nə üçün dedin? İşləmək üçün. Əl verilik deyil, insanın iş görmək üçün, işləmək üçün. Bəs ayaq? Mənim hər işin dalınca qaçmaq üçün. Məllimə, çünki 3-ü 2-yə bölə bilmirik. Aferin dedi.